And now Jack. RGB dördüncüde Pankratyan İdman Klubu'nun yetirmesi Olaf Rommel. Oktagonda referi beynelxalq dərəcəli hakim Faiq Rzayev. Mir Nijat Talıbov, Uşevi İdman Klubu Qaracəlində və onun rəqibi Ramil Aliyev Fövqəladə Hallar Nazirliyi İdman Sağlamlıq Klubu göy geyimdə. Hər iki komandanın final görüşlərində bir nümayəndəsi var. Lakin bir həftə əvvəl Bakı Kubok uğrunda yarışın ilk mərhələ döyüşlərində həm Mir Nijat Talıbov, həm də Ramil Aliyev hərəyə 4 rəqibi məğlubiyyətə uğradı. Hər iki idmançıları boksçulara xas olan dayaq vəziyyətində hücuma hazır vəziyyətdə və indi məqam arayırdılar. İndi isə parter vəziyyətinə keçmək olar. Bunun üçün idmançılardan hər hansı biri qolunun gücünü göstərməli və rəqibini ya sinə üzərindən, ya bel üzərindən aşırmalıdır. Ümumiyyətlə, Pankration döyüş təlimində belə fəndləri çox tez-tez müşahidə edilmək olar. Qeyd edim ki, Pankration Yunan dilindən tərcümədə hər növçülük mənasını verir. Yəni, burada hər döyüş təliminə aid fədləri tətbiq eləmək olar. Mən reportajımızın əvvəlində də qeyd etdiyim kimi, istər güləş, istər boks, istər karate, istər judo və digər döyüş təlimlərinin ayrı-ayrı fədlərinin məcmui kimi də qəbul eləmək olar. Bu döyüş təlimində parter vəziyyətində badalaq, ağrıdıcı, boğucu fəndləri, baş, əl, ayaq, dirsək və dizlərlə zərbələr indirmək olar və bu artıq universal döyüş təsiri bağışlayır. Hər bir idman növü kimi Pankrationun da öz qaydaları var idi və onların riayət edilməsinə hakim nəzarət edildi. Mən bu qeydləri hələ eramızdan əvvələ 648-ci ilə antik dövrlərdə keçirilən Olimpiya oyunlarına aid eləmək istəyirəm. Bəli, bizim eramızdan əvvəl hələ qədim Yunanistanda keçirilən ilk Olimpiya oyunlarında Pankration ən maraqlı döyüş təlimlərindən yarışların proqramına daxil edilən növlərdən biri idi. O vaxtlar döyüş qum səpilmiş Malfo adlanan geniş meydançıda keçirilirdi. Lakin sonradan Olimpiya oyunları öz ənənələrini itirəndən sonra Pankrationa da diqqət bir qədər azaldı. Qeyd edim ki, bu idmanın inkişafına
müxtəlif döyüş təlimlərinin, Misir güləşinin, Pakistanda yumruq döyüşünün, Kriptdə boksun üslubu öz təsirini göstərib. Qədim Yunanlılar Pankratyonu fiziki inkişafın, əsl döyüşçü xarakterinin formalaşmasına və gəncləri hərbi xidmətə hazırlamağın ən effektli vasitəsi hesab edirdilər. Olimpiya oyunlarında o vaxtlar Pankratyon idman döyünün qalibləri hətta milli qəhrəman səviyyəsinə ucalırdılar. Qeyd edim ki, müasir döyünümüzdə Pankratyon döyüş təliminin yenə də Olimpiya oyunlarının proqramına daxil edilməsi barədə vaxt aşırıb, məsələ qaldırılır, lakin hələlik bu idman növünün kütləviliyi, populyarlığı Beynəlxalq Olimpiya Komitəsinin mütəxəssislərini qənə eləmir, amma ehtimal var ki, tezliklə bu məsələ də öz həllini tapacaq. Azərbaycanda idmanın bu döyüş növü isə 2004-cü ildən öz tarixini başlayır. O vaxt Azərbaycanda ilk dəfə Pankratyon İdman Klubu yaradıldı. 2 il sonra isə federasiya təşkil olundu və o qeydiyyatdan keçdi. İndi federasiyada gənc idmançılar, habelə həvəskar və peşəkar Pankratyon ustaları məşq edirlər. Onlar həm Respublika turnirlərində, həm də beynəlxalq miqyaslı yarışlarda qeydə və dünya miqyasında keçirilən turnirlərdə öz ustalıq səviyyəsini nümayiş etdirirlər və müvafiq yarışlarda Vüqar Əskərov, Şəhriyar Abbasov, vaxtı ilə Federasiyanın prezidenti Azad Əskərov müxtəlif turnirlərdə, müxtəlif döyüşlərdə parlaq qələbələr qazanıblar. Və indi Bakı Kubok uğrunda turnirdə qalib gələn idmançıları da yəqin ki, növbəti mövsümdə müxtəlif beynəlxalq turnirlərdə görmək mümkün olacaq. Hələ ki, Mirnicad Talıboğlu Ramil Aliyev arasında görüşdə belə bir yadda qalan hadisə baş verməyib. Ramil Aliyev rəqibinin belindən yapışaraq onun hərəkətlərini məhdudlaşdırır, amma bunu əlbəttə hücum adlandırmaq da düzgün olmazdı. Ramil Aliyev üstün vəziyyətdə olsasa nədənsə gözləyir. Mirnicad Talıboğlu isə yalnız indi diz çökərək partner vəziyyətində güləşmək niyyətində olduğunu göstərir. Amma Ramil Aliyev indi hansı qərar qəbul edəcək? Yenə də zərbələr indirir, amma bu zərbələr o qədər də təsirli alınmır. Qeyd edim ki, Ramil Aliyev Azərbaycan şempionatında gümüş və bürünc mükafatlara layiq görülüb. Mirnicad Talıboğlu da müvafiq yarışların mükafatçısıdır. Bundan başqa Ramil Aliyev beynəlxalq miqyasda da müəyyən təcrübə toplayıb. O, Polşada keçirilən Avropa birinciliyində mübarizəni 5-ci pillədə başa vurub. Bir qədər əvvəl biz Pankratyon təliminin idmançılarda əsl döyüşçü xarakterini formalaşdırdığına qeyd elədik və bu məqam əlbəttə bütün idmançılara, amma ilk növbədə əlbəttə Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Klubunda məşq edən idmançılara xüsusilə aiddir. Və bu baxımdan qeyd edim ki, Ramil Aliyev eyni zamanda təşkilatın müxtəlif qurumlarında dəfələrlə ekstremal vəziyyətlərdə həm vətənlərimizin xilas edilməsində də iştirak edib, o xüsusi riskli xilas etmə xidməti əməkdaşıdır. Mirnicad Talıboğlu isə Uşeriu İdman Klubunun nümayəndəsidir və hiss olunur ki, o rəqibinin hücumlarından bir qədər ehtiyatlanır. Hələ ki, Talıboğun fəallığını biz müşahidə etmirik. Ramil Aliyev də bu baxımdan rəqibindən seçilmir. Bununla belə o ara sıra hər halda hücuma keçməyə cəhd edirdi.
Şimdi idmançılar orta mesafede birbirlerinin hücumlarını gözlüyorlar ve yeniden Ramil Aliyev hücum etti ama Mirnicat Talibov indi onun ayağından yapışarak her hansı bir fendi tətbiq edə bilərdi. Lakin o da çox düşündü, daşındı, hansı fendi tətbiq etsin və müəyyən bir qərara gələ bilmədi. Artıq görüşün son saniyələridir. Və ümumən idmançıların döyüş üslubuna nəzər saldıqda əlbəttə üstünlüyü Ramil Aliyevə vermək olar. Mirnicat Talibov əsasən müdafiəyə diqqət yetirildi. Ramil Aliyev isə onunla müqayisədə müəyyən qədər üstün görünürdü. İndi müsbər heyətinin üzvləri qalibi elan etməlidirlər. Bununla bağlı referi Faiq Rızayev öz köməkçilərinin də rəyini öyrənir. Müsbər heyətinin üzvləri də bildirirlər ki, hər iki idmançı eyni səviyyədə mübarizə aparırdı, bir-birinə layiq rəqib idi və hiss olunur ki, həm hakimlər, həm də müsbər heyətinin üzvləri qalibi müəyyənləşdirməyə bir qədər çətinlik çəkir. Buna görə də əlavə vaxt təyin olunur. 2 dəqiqə. 2 dəqiqə ərzində idmançılar qalibi müəyyənləşdirməlidirlər. Əks təqdirdə hakimlər işə qarışacaqlar və yalnız onların qərarı ilə qalib müəyyənləşdiriləcək. Amma 2 dəqiqə əlbəttə bu heç də az deyil və həm Mirnicat Talibov, həm də Ramil Aliyev indi bu amili nəzərə almalıdırlar. 84 kg çəki dərəcəsində Bakı klub okulunda final döyüşü bir qədər uzanır. Eyni ilə birinci və ikinci raundlarda olduğu kimi yenə də idmançılar bir-birlərinə nəzər salır və bir-birlərinin hücumlarını gözləyirlər. Mirnicat Talibov hücuma keçməyə cəhd etdi, amma dərhal da geri çəkildi. Ramil Aliyev dayaq verdiyi ayaq üzərində fırlanaraq zərbə indirməyə nail oldu, lakin bu zərbə səthi ötəri alındı, ona görə də rəqibinə heç bir təsir göstərmədi. Talibov indi əks hücumda rəqibinə zərbə indirməyə nail olur və tədricən Uçeriyuh idman klubunun nümayəndəsi fəallaşmağa başlayır. Artıq bir dəqiqə keçdi, əlavə vaxtın sonuncu dəqiqəsi gedir. Talibov indi yenə də zərbə vurmağa cəhd edir, lakin cəhdi boşa çıxdı. Ramil Aliyev yayınma elementini vaxtında tətbiq edərək rəqibinin zərbəsindən yaxa tutara bildi. Artıq son saniyələrdir, bəli, belə görünür. Hər halda hakimlər öz rəylərini bildirməlidirlər. Hər iki idmançı səbirsizliklə müsbər heyətinin qərarını gözləyir. Referi Faiq Rızayev isə qalibi elan edir. Ramil Aliyev bu görüşün qalibi elan olunur.
Penerikli Ramil Aliyev Bakı Kubokuna kabul edir. Ona həm də qızıl medal təqdim olunur. Bir Nicat Talıbova isə gümüş mükafat təqdim edilir. Federasiyanın prezidenti Azad Əsgərov idmançılara həm də mütəxəssislərə də öz təşəkkürünü bildirir və xatirə hədiyyəsini təqdim edir. Birləşmə 84 kilogram çəki dərəcəsində yarışa yekun vurulur. İndi isə 8-ci görüşün iştirakçıları ringə dəvət olunacaqlar. 93 kilogram çəki dərəcəsində final görüşü keçiriləcək. Bir qədər əvvəl Ramil Aliyev ilə Mirnicat Talıbovun görüşündən fraqmentlərin təkrarı. 93 kilogram